Bunlar garibe garibe. Bize de güneşti. Onu bloka atardın canım benim. Uzir var idi. O deri her gün buradaydı. Özün ölür her gün benim canımda. Onu bloka atmalıydım. Hansı nömrəydi sayfası? Allah bakım alam. Pisa 3. Gözden ne tapım onu. Sen bloka gir. Bütün gün benim canımda ne ölürsen. Bas bayra. Bloka. Dünən 30 çelavek blok atmışam. Blok yeri dolu yavaş yavaş ama yer orada var. Hoşun gelmir, gelmir mənim səhvə. Girmir mənim səhvə. Nə gəlmiş oturmuşsunuz bütün gün mənim efirimdə? Hə? Darıq mı? Gəlmişsiniz səki çoxdur, mən siz atmayım. Mən sizin xatirəyi çox istəyirəm. Sizin dayanıram. Bana da dayanır. Neş olsun, sağ olun. Paxılığımı elisan, ay kişi. Elə də gözəlim də. Niyə paxılığı gelirsən? Vaxtiyarsan, nəslin heç kim ridiska yemir. Bir dənə talışlar ridiska yiyirlər. Talışka ridiska yiyir. Sənin nəslində heç kim ridiska yemir. Hə? Bir dənə biz ridiska yiyirik, talışlar ridiska yiyirlər. Hə? Hə? Sən talışlar... İrada, spasiba. Bir de nesliyle maraqlan. Gel yüzler. Ama... Salam salam. Ne çapkıydı? Vay dadam. Ay, ay. Aga bak, ben sen boynuma ne minim ki? Sen arvadın sen boynuma minsin. Allah göstermiş sen boynuma ben miyim. Bloka atılarım. Herkesi bloka. Sen size yok bloka. Ben sana size veririm Milaşka. Kim burada artık söz danışır blok? Milaşka blok. Bloka at, sen size atma yüreğim kurban. Ben sana bugün ceza veririm. At herkesi bloka. Aleyküm selam. Спасибо. Хорошо, просто göbeleği kartuşkayla girem. Çok sağ olun. Aleyküm selam. Hoş olsun. Teşekkürler. Kobra hoş geldin. Ne dersen canım? Valide çıkar. Çıkar. Bana çocuk. Kodam. Anna Kospe, o güne bana sapak. O sanmıştım. Sana dur. Zəhəri sən yetişdirəsən. Mən niyə yetişdirəm zəhər? Üzr. Yaşkış. Salam Aytaç, hoş gəlmişsin. Tak, burdan moddan kimi çıxartmalıydım? Thank you.
moddan. Bir dəqiqə də ki, biraz başım qarışıb. 5 dəqiqə gözləyim. İşimi gördüm. Məni çıxartan mod deyirsən. Necə sən? Yaxşıyam. Ey vay vay. Mən efirə girəndə hamı məni yığırlar. Hamı məni axtarırlar. Belə Seymur, Seymuri atın bloka kızlar. Seymuri atın bloka Seymur. Ha, indi get rədd ol buradan. Sənə kömək elədim. Seymur getdi bloka. Aleyküm asalam. Xoş gəlmişsiniz. Yaxşıyam, siz nə dərsiniz? Ay, Bakılı balası deyir mənim anamın arxasına pişi gəzir. Bakılı anasının arxasına kim gəzir? Pişi gəzir. Aleyküm əsalam. Allah sizinle de razı olsun. Sonra demeyin ki, Melek Hanım bizim anamızla ne işin oldu? Melek Hanım niye analara nasıl atır söz? Mənə söz atan insan öz ananı burada tanımır. Bildiniz? Ona göre siz de öz anasının suyu cevabı ha alırsınız. Mən demirəm, siz sadəcə söyürsünüz anasını, mən söymürəm. Aleyküm asalam, xoş gəlmişsin. Nə demək, Allah sizə ağıl versin, birbaşa.